Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərimiz var efirdədir, studiyada Elnarə Məmmədlidir. Bakının Xətai rayonunda Ağşəhər ərazisində gecə saatlarında yol nəqliyyat hadisəsi baş verib. Hərəkətdə olan Galinwagen markalı avtomobil Daxili İşlər Nazirliyinin post patrul xidmətinə məxsus avtomobilə çırpılıb. Qəza nəticəsində avtomobildə olan polis əməkdaşı xəsarət alıb, hazırda qəzanın səbəbləri araşdırılır. Bakının sıx yaşayış komplekslərində şərtdə yanğın təlimatı keçirilib. Hər hansı bir yanğın ehtimalı zamanı xüsusi texnikanın hadisə yerinə yürüyüş, döyüş hərəkətlərinə olan mövcud maneələrə bağlı keçirilən tədbirlər təkcə Bakının inzibati rayonlarında deyil, Sumqayıt, Gəncə və digər böyük şəhərlərdə də mütəmadi olaraq təşkil olunur. Sahibkarlara səslənilir ki, öz obyektlərinin kənarında dediyim bu istiqamətlərə ciddi yanaşsınlar. Sakinlərə də müraciət edərək deyirik ki, onlar bir bayram günlərində və yaxud bazar günlərində bir yerə toplaşsınlar. Binalarda yaşayan sakinlərin hansıların ki, özəl nəqliyyat vasitələri var, bir məşvərət keçirsinlər. Yanğın avtomobillərinin, fərdi xüsusi nəqliyyat vasitələrinin parking edilməsinin izahlaması barədə öz aralarında bir razılığa gəlsinlər. Davam edirik. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Bakının Xocasən qəsəbəsində şəhid ailələri, qazilərə və digər həssas qrupdan olan şəxslərə, habelə dövlət uşaq müəssisələrinin məzunlarına daha 50 mənzil təqdim edilib. Bildirilib ki, 2021-ci il üzrə 3000 mənzil və fərdi evin verilməsi işləri davam etdirilir və onlardan artıq 1850 mənzil təqdim edilib. Nazirlik tərəfindən icra olunan proqramlardan biri də müharibə əlillərin maşınlarla təmin edilməsidir. 150-dən artıq avtomobil kateqoriya aid vətəndaşlarımıza təqdim edib. Ümumiyyətlə, 11.000, yəni 2020-ci ilə 11.000 mənzil və fərdi ev təqdim edilmişdir. Əlbəttə, gözəl hissdir. Buna görə dövlət başçımıza, ölkə rəhbərliyinə, Sosial Müdafiə Fondunun əməkdaşlarına minnətdarıq. Ana-ata qayğısından məhrum olan uşaqlar həyatla tək başına mübarizə aparmalı olurlar. Təbii ki, bu cür uşaqlar dövlətin diqqət və qayğısından kənarda qalmırlar və uşaq evinə sığınırlar. Bu günlərdə Şəki qarışıq tipli uşaq evində əsl bayram əhval ruhiyyəsi yaşanıb. Buna səbəb isə uşaq evinin iki məzununun tələbə adına layiq görülməsi olub. Əməkdaşımız Rasim İslamov müəssisədə olub, tələbə adı qazanan məzun və uşaqlarla görüşüb, onların gələcək planları ilə maraqlanıb. İzləyək. Sevinç qardaşı Muradla uşaq evinə gələndə cəmi 12 yaşı var idi. Bir qız üçün atana qayğısına, sevgisinə, dəstəyinə ən çox ehtiyac duyulduğu bir vaxt. Bugün uşaq evində qayğı ilə əhatələnən Sevinç uğurlarını bizimlə də bölüşdü. Tələbə adını bu il qazanıb. Hazırda Mədəniyyət və İncəsənət Universitetinin dizayner ixtisası üzrə təhsil alır. Çəkdiyi rəsimlərlə də tanış oluruq. Əl işlərinə nəzər yetirdikdə daha çox vətənpərvərlik mövzularının üstün tutduğu, Müzəffər ordumuzun qələbələrini tərənnüm etdiyi nəzərimizdən qaçmır. Şəki Şəhər Uşaq Gənclər İnkişaf Mərkəzinin rəsm dərnəyində üzv olmuşam. Orada çoxlu müsabiqələrdə iştirak etmiş, dəfələrlə birinci yer diplom və fəxr fərmanlarla təltif olunmuşam. Bu nur üzlü, xoş təbəssümlü qızcığaz isə uşaq evinin bir başqa sakini 15 yaşlı Asiya Vəliyevadır. Şəki Dövlət Regional Pedagoji Kollecin Nəqliyyat Logistikası ixtisasına qəbul olub Asiya. Qarşısına məqsəd qoyub ki, dərslərini əla qiymətlərlə oxuyub, təhsilini ali məktəbdə davam etdirsin. Gömrükçiləri çox bəyənirəm. Balcalıqdan həvəsim olub, yəni xəyalım olub. Daima izləmişəm. Və mən belə qərara gəldim ki, bu xəyalımı davam etdirim. Qarşıya məqsəd qoydum. İlk kollecə qəbul oldum. İnşallah kolleci yüksək qiymətlərdə qurtarıb, qarşımdakı məqsədim universitetə qəbul olmaqdır. Dünənə kimi uşaq evinin sıradan sakini olan bu əzimli, iradəli qızcığazlar indi uşaq evində hamıya örnəkdir. Bugün onların sevincli günlərindən biri hesab olunur. Belə ki, bu uşaq evinin iki məzunu tələb adına layiq görülüb və bu münasibətlə tort kəsilir. Uşaq evinin sakinlərini övladları kimi sevən müəssisənin rəhbəri İlhamə Məmmədovanın sevinci isə yerə göyə sığmır.
Bu ilki məzunlarımızın içərisində iki nəfər şagirdimiz Cəfərova Fidan və Məmmədova Nahidə artıq milli komandanın üzvüdürlər. Hal-hazırda İtaliyanın Padiya şəhərinə Avropa çempionatının seçmə mərhələsində iştirak etmək üçün dəvət alıb ora yola salmışıq. Sağollaşırıq. Ümidlə ki, burada boya başa çatan uşaqlar gələcəkdə cəmiyyətdə sağlam və sadiq vətəndaş kimi mövqə tutsun. Rasim İslamov, Bəxtər Atayev, İTV Xəbər, Şəki. Belə hörmətli tamaşaçılar, xəbərimiz vardan bu saatdan sizə çatdıracağımız xəbərlər. Bunlar idi. İndi isə bağlanırıq. Həmkarım Aydın İsmayılova. Hər vaxtınız xeyir olsun, Aydın. Hər vaxtınız xeyir olsun, Yənarə. Buyurun, söz sizdə. Təşəkkürlər.